Azərbaycan hökuməti iddialar qaldırıbdır Beynəlxalq Ədalət Məhkəməsində və bununla proseslər gedir. Kifayət qədər orada proseslər özləri baxılması yenə müəyyən vaxt tələb eləyir və orada prosessual qaydalara uyğun olaraq bütün bu hərəkətlər proses həyata keçirilir və bununla bizim aidiyyəti dövlət qurumları məşğul olur. Amma bir yalnız onu deyə bilərəm ki, bizim istintaq zamanı əldə etdiyimiz sübutların zəruri olan hallarda biz də həmin beynəlxalq məhkəmələrdə istifadə olunması üçün təqdim edirik. Yəni başqa sözlə desək, həmin beynəlxalq məhkəmələrdə Azərbaycan tərəfindən qaldırılmış iddialarla bizim icraatda olan cinayət işlərin arasında birbaşa təbii ki, əlaqələr mövcuddur.